Erməni təxribatı nəticəsində şəhid olan hərbi qulluqcumuz Çavuş Rüqar Sadıqovun ailə üzvləri onun haqqında xatirələrini bölüşüblər. Big Az xəbər verir ki, Az TV Ağstafa rayonundan şəhidin ailəsi ilə bağlı video reportaj hazırlayıb. Rüqar Sadıqovun həyat yoldaşı, övərləri onla bağlı xatirələrini bölüşüblər. Şəhidin övladı Yaşar Sadıqov deyib ki, o arxeoloq olmaq istəsə də, atası şəhid olandan sonra onun kimi hərbçi olmaq qərarına gəlib. Atamın da digər şəhidlərin də qısasını alacam.